Lənkəranda 2 yaşlı uşaq 4-cü mərtəbədən yıxılıb. Bədbəxt hadisə iyunun 15-də günorta saatlarında Qala Xiyabanı küçəsi 5 ünvanında qeydə alınıb. Belə ki, Bakıdan babası ilə qonağa gələn 2 yaşlı Əlixan Bağırov binanın 4-cü mərtəbəsindən yıxılaraq ağır bədən xəsarətləri alıb. Hadisə yerinə təcili tibbi yardım briqadası gəlib. Uşaq aqonal vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib və dərhal əməliyyata alınıb. Ultrasəs müayinəsi zamanı qarın boşluğunda çoxlu miqdarda qan aşkarlandığı için dərhal əməliyyat olunmuş və dalaq çıxarılmışdır. Bundan əlavə isə uşaqda beyin əlamətləri olduğu için xəstə diaqnostika mərkəzinə aparılmış, KT müayinəsi zamanı ənsə sümüğünün qəlpəli sınığı, çoxlu sayda hemorajik əzilmələr aşkarlanmışdır. Xəstə Bakı şəhərinə evakuasiya olunmuşdur, aparılmışdır. Hazırda uşağın vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.